выходи на площадь. Мы тебя трогать не будем. Sabahınız xeyir qardaşlar. Sabahınız Şuşa şəhərində. Şuşada səhəri açmaq çox gözəldir. Maşınlarımız gəlir. Şuşanın 28 yıl sonra işğaldan qurtarılması. Şuşa is considered the diamond of Azerbaijan. Minobaroni Azerbaycan сегодня распространила видео из города Шуши. Təbrik edirik. Təbrik. Biz bugüne kadar bütün karşımızda duran vəzifelere uğurla çatmış. Bütün bəyan etdiyim hedefler onlara biz çatmışıq. Ve ərazi bütövlüyümüzün bərpası. Cənab General Mayor, Naxçıvan heyəti əmrinizlə düzülmüşdür. Mərz etdi Polkovnik Məsimov. Aram Azərbaycanın dəngəbər əsgərlərək. Sağ olun. Şuşa, İcra Hökumətinin binasından durmuşam. Səkirəm Şuşamızın. Binasının üstüne duruş şuan çekilir. Güzel Şuşa. Şuşalığını azap etti. Şükür. Власти непризнанной республики подтвердили, город потерян азербайджанской армии на подступах к Степанакерту. Массовые гуляния в стране продлятся и сегодня. В Азербайджане праздник, день государственного флага. Вооруженные силы Республики Азербайджан, они взяли под контроль Шушу. Торпаларымызın qaytarılması mənim prezident kimi başlıca vəzifəm idi. Mən şadam ki, bu vəzifənin öhdəsindən də şərəflə gəlirəm. Təbrik edirəm, xalqımızı təbrik edirəm. Burada artık səhər saatlarından etibaren insanların necə bayraqlarla hərəkət etdiyini və Qarabağ şüarları səsləndirdiyinin şahidi oluruq. Sizi tarixə yazacaqlar. Prezident İlham Əliyev bir neçə dəqiqə bundan qabaq növbəti sevincli xəbəri bizimlə bölüşüb. Müzəffər Azərbaycan ordusu Füzulinin Qobu Dilağrada, Yal Pirəhmədli, Yuxarı Yağlıbənd, Dilağrada, Seyid Mahmudlu, Ələskərli, Xocalının Dəmirçilər, Çanaqçı, Mədədkənd, Sığnaq, Xocavəndin, Susanlıq, Domi, Tux, Akaku, Azıq, Cəbrayılın Hüseynallar, Söyüdlü, Aşağı Siri, Qubadlının Yuxarı Mollu, Aşağı Mollu, Xocik, Zəngilanın Keçikli, Ördəkli kəndlərini işğaldan azad etmişdi. Azərbaycan xalqının dəstəyi ilə və zəhməti və cəsarəti hesabına biz torpaqlarımızı qaytarırıq.